Aprilin 5-dən Azərbaycanda koronavirus infeksiyasının yayılmasının qarşısını alınması məqsədi ilə hərəkət məhdudlaşdırılır. Artıq məlum olduğu kimi vətəndaşlar zərurət yarandığıqda yaşayış yerini tərk etmək üçün icazə almaq məqsədi ilə 8103 nömrəsinə SMS məlumat göndərməlidirlər. Qeyd olunur ki, SMS sisteminə bilərəkdən yanlış məlumatlar verənlər, başqa məzmunlu mesajlar göndərlərsə, sui-istifadə halları müəyyən edilərsə, bu barədə hüquq mühafizə orqanlarına məlumat veriləcək. Belə faktlar karantin rejimi qaydalarının pozulması kimi dəyərləndirilir və adiyyəti üzrə inzibati və cinayət məsuliyyətinə cəlb olunacaq hallardır. esimiz tamamıyla ödenişsizdir.